Herkese salam dostlar. Yepyeni bir Brawl Stars videosuyla karşınızdayım. Bu videoda sizlerle birlikte Edgar'ın kupasını 1000 kupa eləməyə çalışacağıq və videomuza keçmədən öncə də bu cür videonun davamı üçün kanalıma abunə olmağı və bu videoda like atmağı unutmayın. Və hazırsınızsa keçək ki videomuza. Və gördüyünüz kimi Edgar'ın 976 kupası var. Video uzun olmasın deyə mən biraz kasmışam kupasını. Və indi isə gələk buradan kostüm dəyişib Mecha Edgar'ı götürək. Və nə isə dostlar ilk maçımızdan başlayaq. Və bəli dostlar gördüyünüz kimi ilk maçımız da açıldı. Gələk buradan üçlər falan qıraq. Bayda bitdi uduzmayaq tez. Amma rush oynayacağam, yəni gizlənməyəcəm çox da. Aldım bunu. O mənə nə əcəb alınmadı, Surge hissəsi alar deyə əslində. Grifoppanı. Ayda, son anda alamadım. Neçə kupa gəldi buradan bizə? Bir kupa gəldi, heç nə olmaz. İlk maçımız biraz başarısız oldu uşaqlar. Və nəysə dostlar, keçək ikinci maçımıza. Və bəli dostlar, gördüyünüz kimi ikinci maçımız da açıldı. İlk öncə bilirsiniz ki, yüklər qırmalıyıq, çünki yük əsasdır. Piper gəl, özünü öldürəcəksən. Ay, dayan, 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 ehtiyatlı, ehtiyatlı. Mənə dəyməsin o. Ayda, çox pis sıxışdım mən inşallah. Amma çıxdım buradan. Ayda. Çox pis arada qalıram həmişə mən. Oha, buradan da çıxdım. Görün haralardan qayıtdım uşaqlar. Ayda ölməyim, ölməyim. Gəlmə bura Leon. Aha, öldürdüm bunu. Gəl bura, gəlmə bura. Bul, gəlmə bura. Qardaşlar, bunlar ikisi bir-birinə girsə mən də girəcəm. Alaram bunu da. Oha, zor aldım amma. Uşaqlar qaldı bir dənə Leon, Leon da buradan. Ayda, bunlar nəyə yer dəyişdi? Axır əvvəl onsuz da yaxınıma gələcəkdi Leon. Hələ ki tələsməyək bir dənə. Alacam səni Leon. Leon gəl buraya, alacam səni. Ayda ulti kasma, ulti kasma, ulti kasmasın bir dənə. Ulti kasmasın bir dənə. Ulti kassa biraz asan olacaq. Mən nə bilim bu hansı hansıdırsa. Aha. Çox çaşdırır. Ayda ulti kassa uşaqlar. Ulti kassa bir dənə tələsmə. Tələsmə biraz tələsmə. Ayda bunun dalına keç. Aha, əla. Artıq yaxınma gəlsə də heç nə olmayacaq. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə. Buradan bir dənə. Eləmə, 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 eləmə. Canım da olsun, girişəcəm axırda. Aldım, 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 məndəsən. Məndəsən, görürəm. Ooo, əla oldu, uşaqlar amma. Birinciliklə oldu. Bir dəqiqə nə oldu? Aha, aha, düzəldi. Bir dənə nəsə olmuş uşaqlar. Və kazandım. Neçə kupa verdi buradan bizə? 13 kupa verdi və 990 kupaya qalxdıq uşaqlar. İndi isə gələk buradan. Mega görev tamamlandı. Buradan bunu alaq, bunu alaq. Oha, efsanevi starı deyə satırıq uşaqlar. Baxa görə görevimiz var nəsə. Nə görevimiz var ki bizim? Bir takımda 5 maçı. Ayda bu nədir? Mega görev, yeni bir görev. 30.000 hasar. Yoxsa 300.000 hasar. Aha. Dəyişdir, basaq, düşman, fon. Yox, ən yaxşısı elə məncə budur. 20 düşman, 20 düşman yox et, ən asanıdır məncə. Eləyə bilərik. Və nəysə dostlar, sözü uzatmadan keçək 3-cü maçımıza. Və bəli dostlar, gördüyünüz kimi maçımız da açıldı. Bayağı da bir güclər düşüb maça. Ehtiyatlı olmalıyıq. Yük yoxdur mənə. Bu yük mənim olmalı ya, Mortis. Aha, mən aldım bunu. Ayda, almalıyam. Ayda, qaçma da Mortis. Oh, bandım bunlar ikisinə. Oy. Eləmə, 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 vurma, vurma. Ay, ay, ay. Ehtiyatlı biraz. Ayda, sıxışdım. 6-3-lü. Ayda, uşaqlar öldü mü? Of. Dediyim kimi çox güclülər düşmüşdü. Amma heç olmaz. Bir maçımız qalıb. Bu maçı birinciliklə olsa, əgər 1000 kupa olur Edgar'ımız. Bir də uşaqlar, burada 30 videonun axırında 30 taş basıb alacağım burada efsanevini və nəysə dostlar, keçək 4-cü maçımıza. Və bəli dostlar, gördüyünüz kimi maçımız da açıldı. Bildiyiniz kimi bu 4-cü maçımızda artıq. Əslində, yox, ölməyə də bilərdim. Çünki çox girdim. Mən Bibiyə girməməli idim orada. Qıraqdan. Oha, bunlar bir-birini öldürdü. 2-2 alsam əla olacaq bax. O, Lili imiş o. Mən elə bildim Colt idi o. Aha, bir dənə ehtiyatlı olaq. Bu oyun heç olmasa 3-cü, 4-cü ola bilək. İkincilik bəs eləmir. Bizə mütləq birincilik lazımdır. O, burada Lili var. Biraz ehtiyatlı. Yenə sıxışdırmayın. Mən sıxışdırmayın, qaqa. Hamı mənə sıxışdırır. Eləməyin, eləməyin. Mən sıxışdırmayın, qaqa. Gəlməyin, mən sıxışdırmayın. Buralarda heç kim yoxdur. Bibi gəlmə, Bibi gəlmə. Bu otda kimsə olacaq 100%. Ayda, tez ölüm də, ay qaqa, öləcəm mən də. Abi, biraz tez. Burada nə olar heç kim çıxmasın. Olay, burada heç kim çıxmadı, super. Bir dənə Bibi gəlmə bura. Bibi gəlmə bura, Bibi. Bibi gəlmə, Bibi. Əla, Bibi gəlmə. Bibi gəlmə, Bibi gəlmə, Bibi gəlmə. Ayda, hələ bu boyda dar alanda 7 nəfər qalıb. Və, dəymə, dəymə, mənə vurma, mənə vurma. Bax, da 100% kimsə var, bax, portalın o birisi tərəfində. Haydi, bir nəfər ölməlidir. Uje, bu alan çox dar ol. Oha, Bibi sorcu aldı. Girişim mən. Girişim mən ortalığa. Ayda, o Lilini almalıyam mən. Prost qorxuram, aksesuar bas. Ayda, gəlmə bura. Ay, eləmə. Ayda, son anda uşaqlar. Aksesuarımı işlədənmədimi? Of. Heç olmaz uşaqlar. Ən azından bir kupa aldıq. Və nəysə dostlar, keçək 5-ci maçımıza. Və bəli dostlar, gördüyünüz kimi 5-ci maçımız da açıldı. İndi gələk buradan həmişə olduğu kimi yüklərimizdə qıraq. Ayda, mən həmişə sıxışdırırlar. Əslində onu orada ala bilərdim. Prost aksesuarım yox idi. Uf, necə olur? Bu oyun mütləq qazanmalıyam, aje. Sonda efsanevi star hediyemiz var inşallah. Onu gözləyirəm 4 gözlə. Bir dənə otluqlarda pusanlar olmasın. Qalanı asandır. O hardan gəlib dəydi mənə? Bu nədir belə? Gəlmə, gəlmə bura. Gəlmə, gəlmə bura. Heç kim yoxdur. Bir dənə otda pusanlar istəməmi. Ayda 6 nəfərdən biraz düşək. 9 nəfər var bu boyda alanda. Neçə kupadır? Ayda bax, bunu da istəmirdim. 89. 989. Prestijim də 2 olur. Bu arada Bravla biraz ara vermişdim. Ona görə 1000 kupa karakterim çox azdır. Alaram bunu. Bunu aldım. Bunu aldım, bunu aldım. Aha, otdan nə olar heç kim çıxmasın. Çıxmasın, gözlə bir dəqiqə. Çıxmayacaq, çıxmayacaq. Çox yoxsa canım. O nə karakterdir elə? Najiya. Ay! Ayda uşaqlar yenə bir kupa qala öldü. Bir kupa verəcək yenə. Gəl mənlə kasaq. Ayda artıq var ha. Siz necədir? İkinci olsam da olar. İkinci olsam da olar. Bir də uşaqlar dediyim kimi buradan 30 elmas verib efsanəvi star hediyesini açacağam. Aşağı indi. Ya hələ yox. Və nəysə dostlar, keçək 6-cı maçımıza. Və bəli dostlar, gördüyünüz kimi 6-cı maçımız da açıldı. Ayda 3-3 var, Pros Mortis də var da. Belə biraz çəkinirəm. Gəl dost, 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 dost. Amma girişmə, sən can girişmə bax. Ayda bu gəlmə də, gəlmə də. Mən qıraqlarda biraz pusap oynamalıyam. Yoxsa öləcəm. Ayda ölürəm. Ayda bir dənə ölməyim Brikoya. Ayda heç kim ölmür. Ayda son anda qaçıyor. Aha öldürsünlər var birbirini. Ayda dost olmuşdum öldür diye. Ayda belə eləməyin da. Ayda belə niyə oldu bu? Ayda son bir o maç qalıb, 9 kupa. Son 9 kupa qalıb. İkincilik bəs eləyir. Və bəli dostlar, gördüyünüz kimi 7-ci maçımız da açıldı. Gələk buradan. Edgar, sən alacam bu səfər mən. Ayda niyə mən ölürəm? 4 kupa çıxdı. Ayda birincilik lazımdır indi. Və bəli dostlar, gördüyünüz kimi 8-ci maçımız da açıldı. İndi gələk buradan. Artıq 8-ci maç deyə bu oyun biraz defans oynayacağam. Rush oynamayacağam bu oyun. Yük götürə bilsəm çoxlu, heç kim gəlməz yanıma. Otlarda pusan kimsə olmasın bax. Hə. Məncə bu oyun rahat oyun olacaq. Biraz ikincilik bir dənə bəs eləyirik. İkinci ola bilsək bir dənə əla olacaq. Və indidən 7 nəfər qaldı. Biraz rush oynamayam. Ayda xəritənin qıraqlarında yük falan qalmış olar, yox. 6 nəfər son. Haydi bir ikincilik. Haydi son 5. Sağında 7 nəfər var. Son 5. Otluqda heç kim yoxdur burada girdiyim. Yox, hamı o tərəfdə, sağda. Gəlmə də Colt. Məndən nə istəyirsən? Colt alacam. Bax, deyirəm da. Girmə, ultisi var. Ultisi amma mən heç nə eləyəməz. Hiperli qol. Oy, o da hiperli. Oy, oy, oy. Çox zor yerdən çıxdım mən. Qabaqda 800 manat. Əla yerə gir. Heç kim yox da. Bir dənə budur mənə. Ay, ay, ay. Ayda son anda hoppanamadım amma üçüncülük də bəs uşaqlar. Neçə 8 kupa gəldi buradan. Ayda son dəfə bir dənə də 4-cü ola bilsə əla olacaq. Və nəysə dostlar, keçək 9-cu maçımıza. Və bəli dostlar, gördüyünüz kimi 9-cu maçımız da açıldı. İnşallah 10-cu maçı oynamayarıq. Elə bu maç sonuncu maçımız olar. Yenə biraz defans oynayacağam. Çünki bu yaxda defans oynadım və 8 kupa qazandım. Ayda, baya yenə sıxışıram. Bir tərəfdə Krov, bir tərəfdə Bibi. Bu səfər ölməyəcəm. 1000 kupa olacaq bu səfər bu. Bir dur uşaqlar, bundan sonra hansı karakteri 1000 kupa eləmə videosu gəlsin, onu da yorumlarda yazmağı unutmayın və haydi buradan heç kim çıxmasın. Aha, 7 nəfər qalıb son. Son 3 nəfər də olsa əgər oluram. 3 yox, 4. Haydi biraz çox şeylədim, qafanı var. Və son 2 nəfər. 5 və 4 ol, 4 ol, haydi 4 ol. Biraz rahatlayım, 4 olsun. Krovun yükü yoxdur hələ. Çət, bax Krov gəl bura, Krov gəl bura lazım sənə. Aa, bu oynasan da olacaq. Çox adamın yükü yoxdur. Aldın onu. Almalısan. Alarsan onu. Tez elində alan gəldi uje. Düz 3 nəfər elə mənim kimi belə gizlənir belə. 2 nəfər təkcə savaşır. Ay Mortis gəlmə bura, Mortis gəlmə bura. Onsuz 2 yüküm var. Gəlsən bəlkə alaram səni də. Haydi son 2 nəfər ölsə əla olacaq. O mən olmayacağam da yəni. Mən olmayacağam, yox, olmamalıyam. Bura vurma, bura vurma. Oy, 7-300 spike nədir? Son bir nəfər. Əlayıq. Fəngı öldür, Fəngı öldürün. Fəngı öldür, Fəngı öldür. Sən bana niyə Fəng öldürürsən? Dost olmusan kişi kimi ol. Ala. Belədir və oldu uşaqlar. Edgarımız 1000 kupa oldu və amacımıza çatdıq. Gördüyünüz kimi prestiji də aldıq. Bu nədir? Brawl Stars CEO-su. Brawl Stars CEO-sudur bu. Oy oy oy. Və gördüyünüz kimi Edgarımız dönə-dönə durub. Görək bunun axırı necədir və söz verdiyim kimi də uşaqlar videonun sonunda efsanevi star hediyesini də açacağam. Prestij Edgar və sıradakı prestijimiz Dynamite olacaq bəlkə də. Və prestijimiz 2-yə yüksəldi uşaqlar. Anladım. Başlayalım. Və uşaqlar gördüyünüz kimi Edgarımız 1006 kupadır. Buradan kaos hediyemizi də alırıq və bundan da bir şey çıxmadı uşaqlar. İndi gəlirik söz verdiyim o son star hediyesinə. Efsanevi star hediyesinə amma. Və bastım bir tık. Və gəldi efsanevi star hediyesi. İnşallah bir karakter çıxar. 90-cı karakterimiz olacaq bu. Və bastım. Ay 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 yıldız yüzü çıxdı kitə. Heç nə olmaz. Və nəysə dostlar bir videonun daha sonuna gəlirik. Bu cür Brawl Stars videonun davamı üçün kanalıma abunə olmaq və bu videoda like atmağı unutmayın. Nəysə dostlar gələn videolarda görüşənə dək.